Belarus Ukraynadakı hərbi əməliyyatlarda iştirak etməyəcək. Bunu Belarus prezidenti Aleksandr Lukaşenko Associated Press agentliyinə müsahibəsində deyib. Мы категорически не приемлем никакой войны. Biz qəti şəkildə heç bir müharibəni qəbul etmirik. İndi də hər şey etmişik və edirik ki, müharibə olmasın. Ukrayna ilə Rusiya arasında danışıqlar başladı. Mən Rusiyanın mövqeyini bilirəm. Rusiyanın Ukraynaya nə təklif etdiyindən də xəbərim var. Bəs niyə ərazisində müharibə davam edən, hərbi əməliyyatlar gedən, insanlar həlak olan Ukrayna bu danışıqlarda maraqlı deyil? Lukaşenkonun sözlərinə görə Ağ Ev lideri Joseph Biden istəsə, müharibəni bir həftəyə dayandıra bilər. Bugün Ukraynanı idarə edən Zelenski deyil. Bu mənim nöqteyi nəzərimdir. Bəlkə də yanılıram. Amerika Birləşmiş Ştatları onu idarə edir. Əgər Joe Biden desə ki, hamınız kifayət qədər döyüşmüsünüz, indi bunu dayandırmalısınız, bu müharibə heç kimə lazım deyil, heç kimin marağında deyil, bax onda hər şey bir həftə ərzində dayanacaq. Belarus lideri müsahibəsi zamanı həmçinin qərbdə müharibəyə başlamaq fikrində olmadığını deyib. Мы проводим все мероприятия на нашей территории. Biz bütün tədbirləri öz ərazimizdə keçiririk. Heç kimi təhdid etmək fikrində deyilik və olmayacağıq. Üstəlik, biz hədələyə bilmərik. Kimin bizə qarşı olduğunu bilirik. Ona görə də qərbdə münaqişə yaratmaq və ya müharibə aparmaq Belarus dövlətinin maraqlarına qətiyyən uyğun gəlmir. Bu baxımdan qərb qoy rahat yatsın. Lukaşenko əlavə edir ki, Kiyevin danışıqlara maraq göstərməməsi Amerika Birləşmiş Ştatlarının maraqları ilə bağlıdır.